Salam əziz uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Uşaqlar, bugünkü mövzumuz gördüyünüz kimi mühit şəraitinin infeksiyon xəstəliklərin gedişinə təsiridir. Bir neçə dərsimizlə öyrənmişik ki, artıq mikroorqanizmlər hansılardır? Həmin mikroorqanizmlərin törətdiyi xəstəliklər hansılardır? Həmin mikroorqanizmlərin bir-birlərindən fərqlənən xüsusiyyətləri necədir? Onların özlərinin xarakterik əlamətləri nədir? Və xəstəlik hansı əlamətlərlə özünü biruzə verir? Və sonra biz öyrəndik ki, hər bir orqanizmin həmin mikroorqanizmlərə qarşılığı həssaslığa görə artıq, yəni onun xəstələnməsi baş verə bilir. Hər orqanizm, mikroorqanizm onun bədəninə daxil olanda eyni cür reaksiya vermir. Bəs bugünkü mövzumuzda artıq nəyi öyrənək? Görürük ki, indi isə həmin mikroorqanizmlərin orqanizmə daxil olanda, orqanizmdə onların inkişafı üçün ətraf aləmdə olan ekoloji amillərin, yəni müxtəlif təbiət amillərinin həmin orqanizmdə o xəstəlik törədənin inkişafına, yəni xəstəliyin gedişinə bir təsiri var, yoxsa yoxdur. Bax, bizim bugünkü dərsimizdə biz bunu aydınlaşdıracağıq. Bunun üçün də gəlin sizə, yəni öz dərsliyinizdə olan belə bir tapşırığınız var. Mən sizinlə birbaşa ünsiyyət qura bilmədiyimə görə sinifdə istəyirəm ki, elə onu sizinlə birlikdə müzakirə edək və görək ki, bu qrafik bizə nə demək istəyir. Əgər biz belə bir qrafikə, yenə təkrar edirəm, dərsliyinizdə var, üstündə yox, dəftərinizə çəkib onu işləyə bilərsiniz. Və bu qrafik bizə nə demək istəyir? Baxırıq ki, burada fəsillər var və burada isə infeksiyon xəstəliklər var. Yəni, demək istəyir ki, fəsildən asılı olaraq infeksiyon xəstəliklərin gedişində, yəni onun artıb azalmasında bir fərq var, yoxsa yoxdur. Mən bilirəm ki, siz bu sualın cavabını hər biriniz verə bilərsiniz. Yəni, deyə bilərsiniz ki, müəllimə, yazda xəstəliklər nisbətən azdır. Amma bəzən deyirlər ki, yazda uşaqlar qan oyanan vaxtı, bax belə ifadə işlənir bizdə, atalar sözü kimi, onda orqanizmdə xəstəliklər daha tez təsir göstərir, daha tez inkişaf eləyir. Görəsən, səbəbini aydınlaşdırsaq ki, niyə? Təbii ki, siz deyəcəksiniz ki, biz artıq evdəyik, bizdə mühit amilləri ilə təmasımız azalıb, günəş yoxdur, mən günəşin altında deyiləm, mən dənizə gedə bilmirəm, su vannası qəbul eləyə bilmirəm, hava soyuq olduğuna görə havada çox gəzə bilmirəm və mənim qış qidaları, yay qidalarından nisbətən fərqləndiyinə görə orqanizmin immun qabiliyyəti aşağı düşür. Bax, buna görə də yazda xəstəliklər var. Elə ki, gəlirik yaya, yayda təbii ki, elə bir dənə qripdən danışsaq və yaxud da sizin hal-hazırda bizim mübarizə apardığımız koronavirusu yadımıza salsaq, görürsünüz, yayda azalmışdı. Amma indi payızdayıq, nisbətən o artıb. Onda, bəs qışda necə olacaq? Təbii ki, qarşısı alınmasa, ona qarşı mübarizə tədbirlərinə biz riayət etməsək, onun artacağı ehtimalı daha çoxdur. Elə də infeksiyon xəstəliklərin. Əgər mən bunu qrafikə salaramsa, deməli buradan, bu buradaydısa, indi nisbətən azalacaq və sonra isə çoxalacaq. Bax, bunun, yəni siz, mən istəyərəm ki, bunu mən çəkmirəm ona görə ki, hər bir kəs özü çəksin, deyiləni o qrafikə tətbiq eləsin. Onda yenə bir sual versək ki, bizim ətraf aləmdə hansı amillər, yəni biz temperaturdan danışdıq, amma daha hansı amillər orqanizmlərə təsir göstərə bilər və bu infeksiyon xəstəliklərin gedişinə təsir edər. Onda bu amilləri yadımıza salsaq və onları xarakterizə eləsək, bu sualın cavabını tapmış olarıq. Misal üçün, mühitin müxtəlif amillərinin orqanizmə təsiri. İsti vurma. Hamımız bilirik ki, biri var günün altında gəzirik istidir, biri var ki, çox isti bir yerə girmişik.
Ve burada insanlarda isti vurma baş verir. Hatta bazen insanlar huşlarını belə itirirler. Demeli burada temperaturun çok yüksek olması ve orada bazen de ele yerlerde oksigen çatmamazlığı olur ve organizmi de sinir sistemine de təsir gösterir. Onun maddeler mübadiləsinin gedişinə təsir göstərir, orqanizmin müqaviməti zəifləyir və isti vurma baş verir. İkinci, bura nəzər salanda biz soyuqlamanı görürük. Həmişə soyuq dəymə, soyuq dəymə, özünü soyuq dəymədən gözlə. Çox tez-tez rastlaşırıq sözlərinə və deməli məlum olur ki, İnsanlarda havanın soyuması onun orqanizminin müqavimətinin azalmasına imkan yaradır. Və ona görə də hər bir kəs özünü soyuqdan qorumalıdır. Hətta müəyyən olunub ki, alimlərdən biri, yəni Louis Pasteur, belə bir təcrübə aparıb. O görüb ki, yayılan toyuqlarda xəstəliyə, deyək ki, toyuq vəbası yayılıb, amma bir qisim toyuqlar buna O qədər də yoluxmurlar. Yəni, onların müqaviməti var. Ancaq Louis Pasteur həmin toyuqların ayaqlarını hər gün müəyyən müddət ərzində soyuq suda saxlayıb. Aydın olub ki, toyuqlar xəstələnir. Deməli, o soyuğun nəinki artıq o toyuq misalında heyvan orqanizminə və insan orqanizmasına da təsiri var. Yəni, bizim bədənimiz soyuyarsa, maddələr mübadiləsi zəifləyər. Orqanizmin dərisinə gələn qanın miqdarı azalar və orqanizm soyuduğuna görə orada müxtəlif xəstəliklər artıq əgər o mikroorqanizm bədənə yoluxubsa, o özünü daha tez biruzə verər. İmmun sistem zəiflədi, hətta soyuq dəymə zamanı bilavasitə selikli qişaların o müdafiə funksiyası aşağı düşdü və orada xəstəliklər baş verdi. Üçüncü, günəş şüalarının təsiri. Uşaqlar, siz bilirsiniz ki, insan əsas amil kimi götürəndə üç amilə çox ehtiyacı var. Günəşə, oksigenə, yəni havaya, bir də suya. Amma o günəş bizə lazımdır. Günəşin altında mən nə qədər gəzsəm, günəş vannası qəbul eləsəm, bu mənim üçün xeyirdir. Amma yox. Günəşin tərkibində, Üç cür dalga uzunluğuna görə şualar var. Onun ultra bənövşəyi şuaları çox qısa dalgalılar gəlib bizə çatmır. Nisbətən uzun dalgalılar bizə gəlib çatır. Və onların günün ən isti vaxtında həm infraqırmızısı olsun, həm ultra bənövşəyisi olsun, misal üçün onlar gəlib bizə çatarsa, Həmin bizim orqanizmimizde təsir göstərər və insanda günəş altında gəzərsə bir sıra fəsadlar baş verər. Yenə də biz özümüzü halsız hiss eləyəcəyik. Sinir sistemimizdə yorğunluq, bəzən hətta huş itirmə, ürək bulanması və s. hallar baş verir. Ona görə də baxmayaraq ki, günəş bizə vacibdir. Günəşin şüaları bizə çox çatdığı bir devirdə çalışaq ki, özümüzü ondan qoruyaq. Hətta bilirsiniz ki, bizim respublikamızda, dəniz olan bölgələrimizdə həmişə dənizə saat 11-ə qədər, bir də yayda təbii ki, söhbət gedir. Yayda, olsa bilirik ki, biz dənizə yayda gedirik və bir də saat 5-dən sonra gedin deyirlər. Nəyə görə? Gün vurmadan özümüzü qoruyaq. Digər bir amil, ionlaşdırıcı şualar. Elə mənim danışdığım o ionlaşdırıcı şualar, Rentgen şüaları günəş şüalarının da tərkibində oldu. Amma indi uşaqlar, siz bilirsiniz ki, bəzi cihazlarda bu şüalardan istifadə olunur. Deyək ki, elə rentgen deyirik, həmin rentgen cihazında bu şüalardan istifadə olunur. Ona görə də bu bəzən zərurət doğurur ki, insan rentgendən keçməlidir. Amma ikinci dəfə rentgen lazım olanda deyirlər ki, ona bir fasilə vermək lazımdır. Dalbadal neçə dəfə biz onun artıq rentgendən keçsək, bizim orqanizmimizə mənfi təsir edəcəyini bilirik. Deməli, burada biz yenə təkrar edirəm, ionlaşdırıcı şualardan özümüzü qorumağı bacaraq. Hətta o şuaların bəzi texniki cihazlar tərəfindən də
bizə mənfi təsir elədiyini bilirik və o texniki cihazlardan istifadəni minimuma endirməyə çalışın tövsiyəsini veririk. Sanitar mədəniyyəti. Təbii ki, ilk növbədə şəxsi gigiyena qaydalarına əməl etmək insanı bir çox xəstəlikdən qoruya bilər. Və indi də yenə təkrar edirəm, siz bunu görürsünüz ki, bizə hər dəfə müxtəlif vasitələrlə, xüsusən televiziyayla çatdırılır ki, koronavirusdan qorunmaqdan ötürün, özünüzü qoruyun hansı yoluna? Hansı yol deyəndə maskanızı taxın, şəxsi gigiyena qaydalarına əməl eləyin, bir yerə çox toplaşmayın, otağınızı və sairənizi təmiz saxlayın. Amma burada biz tozdan qorunmaq üçün tək elə koronavirus deyil, elə xəstəliklərimiz var ki, misal üçün onlar bizə tozla keçir. Ondan da özümüzü qorumalıyıq. Və siz bilirsiniz ki, bir çox cihazlarımız dezinfeksiya olunur. Onlar dezinfeksiya olunanda o mikroorqanizmlər ölür. Və biz çalışaq ki, ilk növbədə bu qaydalara əməl edib, özümüzü mikroorqanizmdən qoruyaq. Yəni, biri var ki, artıq orqanizmə düşdü, biri var ki, çalışaq orqanizmə düşməsin. Təbii ki, onlar orqanizmə düşəndə hər insan ona eyni cür həssaslıq göstərmir. Məişət şərait, elə mənim dediyim, bu özü bilavasitə məişət şəraitinə də aid idi ki, məişətimizdə özümüzü qoruyaq. İqtisadi vəziyyət. Uşaqlar, iqtisadi vəziyyətin insan orqanizmasında xəstəliyə müqaviməti çox böyük önəm daşıyır. Yəni, əgər bir insan çox kasıb dolanırsa və o zülallı qida maddələrini qəbul eləyə bilmirsə, onda onun orqanizmasında immun sistem zəifləyir və o xəstəlikləri pis keçirdir. Orqanizmin bir sözlə müqaviməti olmur. Siz bəzi iqtisadi cəhətdən geri qalan dövlətlərin uşaqları haqqında da bəlkə haralardansa məlumat əldə eləyib, görürsünüz. Hətta iqtisadi cəhətdən inkişaf eləyən dövlətlər o dövlətlərə yardım belə eləyirlər ki, onların nisbətən vəziyyətini yaxşılaşdırsınlar. Əgər normal qida qəbul etməriksə, qeyd elədiyimi bir misalla sizə deyə bilərəm. Məsələn, burada dini adətlər yazılıb. Hindistanda inək əti yeyilmir. Onlar deməli, heyvani qida ilə az qidalanırlar. Və bu onlarda müqavimətin hədsiz dərəcədə aşağı olmasına imkan yaradıb. Bax, indiki xəstəliklərin də o dövlətdə, yəni bizim hazırda rastlaşdığımız koronavirusun onlarda hansı sürətlə yayıldığı da bizə məlumdur, düzdür. Burada iqtisadi cəhətdən inkişaf edən dövlətlər də var. Amma bilavasitə Hindistanın özündə də bu xəstəlik çox sürətlə yayılır. Və bizim elm texnika sənayenin inkişafı. Bəli, elm inkişaf eləyib, texnika inkişaf eləyib və bir çox sahələrdə bizim köməyimizə gəlir. Amma biz bilmirik ki, onlar bizdə hansı orqanlarımıza təsir göstərib zəiflik yaradır. Bax, ona görə də düzdür, mən kompüter arxasında oturub statistik məlumat toplayacamsa, çox asanlıqla toplayıram və onu sxemləşdirirəm, qrafikləşdirirəm, İmumiləşdirirəm, mənim üçün çox asandır. Amma biz bilmirik ki, onun o şüaları bizə hansı təsirə malikdir. Təbii ki, bizim orqanizmamıza mənfi təsir göstərir. Sənayenin inkişafı, hər yanda sənaye obyektlərimiz var. O sənaye obyektlərinin buraxdığı tüstülər, zəhərli maddələr, suya axıdılan o qalıqlar, onunla qidalanan canlılarla bizim qidalanmamızda bizim üçün çox böyük deməli, fəsadlar yarada bilər, bizim orqanizmamızı zəiflədər. Çalışaq, bu dediklərimizi nəzərə alaq, öz orqanizmamızı qoruyaq. Deyilənlərə əməl etsək, az xəstələnərik, xəstələnsək belə, o xəstəliyə çox asanlıqla qalib gələ bilərik. Sağ olun uşaqlar, mövzumuzun arxasında olan tapşırıqlara da baxarsınız, işləyərsiniz, maraqlıdır. Növbəti dərsimizə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz yeni bir mövzuya başlayırıq. Aldehidlər mövzusu. Aldehidlər oksigenli üzvü maddələrin xüsusi bir qrupudur.
Bugün aldehidlerin adlandırılması ve onların izomerliği ile yakından tanış olacak. Aldehid dedikdə molekulunda karbohidrogen radikalı veya hidrogen ile birleşmiş aldehid grubu olan üzvü maddə nəzərdə tutulur. Aldehid grubu dedikdə biz karbonil grubuna birleşmiş bir hidrogen nəzərdə tuturuq. Yəni karbonil grubu karbon, 2 qat rabitə oksigen və həmin grupa birleşmiş bir hidrogen olduqda aldehid grubu olur. Bunu kısaca formul olarak CHO şeklinde gösterebiliriz. Aldehidler onlara birleşen radikal grubuna esasen 3 esas yere bölünür. Qarışqa aldehidi dediğimiz aldehid ise radikal grubun əvəzinə hidrogenin birleşmesiyle əmələ gəlir. Digər radikal grubunun birleştiği aldehidlerde ise radikal grubu doymuş, doymamış veya aromatik olabilir. Buna esasen de aldehidlerin sinifleri formalaşmış olur. Yani eğer radikal grubu doymuşdursa, doymuş aldehidler, doymamış aldehidler veya aromatik aldehidler olacak. Ekranda biz doymuş aldehidler nümunə olarak sirke aldehidini görürük. Hansı ki aldehid grubuna bir metil grubu birleşmiştir. Doymamış aldehidlere nümunə olarak ise akrolein, yani propenal aldehidini görürük. Propenal aldehidinde 1-2 qat rabitə ve 3 karbon mövcuddur. Benzoy aldehidinde ise aldehid grubuna benzol həlqəsi birleşmiş olur. Alkan molekulunda bir hidrogeni aldehid grubu ilə əvəz etsək, onda biz aldehidleri elde edə bilərik. Misal üçün, metandakı hidrogenin birini aldehid grubu ilə əvəz etsək, sirke aldehidini CH3CO elde edə bilərik. Əgər etandakı bir hidrogeni aldehid grubu ilə əvəz etsək, onda propanalı, propandakı bir hidrogeni aldehid grubu ile əvəz eləsək, onda butanalı elde etmiş olarak. Gördüğümüz gibi, her defa hidrogenin yerine aldehid grubu birleştikdə, karbonun sayı da artmış olur. Buna esasen aldehidlerin ümumi formulunu CnH2n+1CHO kimi N0'dan böyük olmaq şartıyla veya CnH2nO şeklinde gösterebiliriz. N'in sıfıra beraber olduğu şəraitde biz karışık aldehidini almış olacağız. Aldehidlerin adlandırılması da beynəlxalq nomenklatura sistemini tətbiq ederek mümkün olur. Yani aldehid grubunun olduğu en uzun zənciri seçirik. Demeli, ekranda görürük ki 3 karbon olduğu tek bir zəncir var ve 3 karbon olduğu için de propandan propanal adını törədə bilirik. Yani propanın sonuna al əlavə edirik. Həmin al bizə aldehid grubunu göstərir. Əgər şaxələnmiş radikalımız mövcud olarsa, onda ən uzun zinciri seçdikdən sonra daha öncəki nömrələmə qaydamıza əsasən karbonları nömrələyirik. Amma burada birinci karbon hər zaman aldehid grubunun karbonu olacaqdır. Yəni bu maddəni adlandırdıqda birinci karbon aldehid grubunun karbonu, digər karbon, ikinci karbon ve üçüncü karbon olacak. Bu maddənin adı isə 2 metil propanal olacak. Çünkü əsas zəncirdə 3 karbonumuz var. Buna əsasən gəlin 3 metil heksanalın quruluşunu çəkək. Heksanal deyilirsə, deməli əsas zəncirimizdə 1 karbon aldehid karbonu, digər karbonlar isə alkil karbon olacak. Üçüncü karbonumuza isə metil birləşəcək. 1, 2, 3. Karbonun digər rabitələrini isə hidrogenlərlə tamamlayacaq. Deməli, 3 metil heksanalın quruluşu bu şekilde olacak. Bu 3 metil heksanalın açıq quruluşudur. Bunu yığcam şekilde belə də yaza bilərik.
3 metil heksanalı quruluşunu bu formada da ifadə edə bilərik. Səmərəli adlandırma metodunu aldehidlərə tətbiq etsək, onda biz bütün aldehidləri sirke aldehidin törəməsi olaraq qəbul edəcəyik. Sirke aldehidi dedikdə tərkibində bir aldehid qrupu və bir alkil radikalı olan aldehidi nəzərdə tuturuq. Misal üçün, ekranda gördüyümüz birləşməni bu adlandırma metodu ilə adlandırsaq, bu hissə sirke aldehidi olacaq, ona birləşən iki qrup isə metil qrupları olacaq. Onda ad belə olacaq, dimetil dimetil sirke aldehidi. Aldehidlərin digər trivial adları isə onlardan əmələ gələ biləcək turşulara əsasəndir. Və ya reduksiya nəticəsində aldehidlər hansı turşulardan əmələ gələ bilərsə, aldehidlərin adlarını həmin turşulara görə adlandıra bilirik. Yəni trivial adına əsasən qarışqa aldehidini biz qarışqa turşusunun reduksiyasından ala bilərik. Ona görə də qarışqa aldehidinə, yəni metanala qarışqa aldehidi deyirik. Sirke aldehidi isə sirke turşusunun reduksiya məhsulu olduğu üçün sirke aldehidi deyilir. Beynəlxalq adlandırma ilə adı isə etanol olacaq. Eyni şəkildə propion aldehidi dedikdə biz propion turşusundan əldə edəcəyimiz aldehidi nəzərdə tuturuq. Amma normalda bu maddənin beynəlxalq adlandırma ilə adı isə propanol olacaq. Aldehidlərdə izomerliklər bir neçə formada özünü göstərir. Bunlardan birincisi sinif daxili izomerlikdir. Sinif daxili izomerlik aldehidlərin radikal qrupundakı quruluş izomerliyinə əsasən ortaya çıxır. Yəni, aldehid qrupuna birləşən radikalın quruluşundakı dəyişikliklər, rabitələrin yer dəyişməsi nəticəsində biz aldehidlərin sinif daxili quruluş izomerlərini əldə edə bilərik. Misal üçün, butanal yağ aldehidi açıq zəncirli 4 karbonlu aldehiddir. Amma əgər biz metil qrupunun birinin yerini dəyişdirsək, onda 2 metil propanalı əldə etmiş olarıq. Hansı ki onun digər adı izoyağ aldehidi olacaq. Nəyə görə izoyağ aldehidi? Çünki bu aldehiddən izoyağ turşusunu əldə etmək mümkündür. Yəni butanalın sinif daxili izomeri 2 metil propanal olacaq. Siniflər arası izomerlik dedikdə isə biz aldehidlər ilə digər homoloji sıraların izomerliyini nəzərdə tuturuq. Aldehidlərdən siniflər arası izomerlik göstərən ilk nümunəmiz propanal olacaq. Propanalın izomeri propanon adlanır. Yəni karbonil qrupunu iki karbonun arasına salsaq, onda propanonu əldə etmiş olarıq. Propanalda isə karbonil qrupu aldehid qrupu əmələ gətirərək birinci karbon olaraq mövcud olur. Bundan əlavə aldehidlərin optik izomerlikləri mümkündür. Yadımıza salaq ki, optik izomerliyin mümkün olması üçün tərkibdə asimetrik karbon olması əsasdır. Bu maddəni gəlin beynəlxalq adlandırma ilə adlandıraq. Deməli, 1, 2, 3, 4 karbonumuz əsas zəncirdə mövcuddur. İkinci karbonumuz isə metil birləşib. Deməli, 2 metil butanal. 2 metil butanalda ikinci karbon asimetrik karbondur. Yəni, buradakı karbonun birləşən qruplarından biri etil qrupu, digəri metil qrupu, biri hidrogen, digəri isə aldehid qrupudur. Nəticədə karbona 4 fərqli qrup birləşmiş olur ki, bu da karbonu asimetrik karbon eləyir. Asimetrik karbon dedikdə biz bu karbonun ayna görüntüsü ilə özünün üst-üstə düşməməsini nəzərdə tuturuq. Və belə birləşmələr optik işığı müəyyən bucaq altında döndərə bilir. Gəlin, öyrəndiklərimizə əsasən tapşırığı yerinə yetirək. Nisbi molekul kütləsi 100 olan doymuş aldehidin sinif daxili izomerlərinin quruluş formullarını tərtib edin və aldehidləri beynəlxalq nomenklatura ilə adlandırın. Bu tapşırığı yerinə yetirmək üçün ilk öncə aldehidin kimyəvi formulunu müəyyənləşdirməyimiz lazımdır.
Bildiyimiz kimi aldehidlerin ümumi formülü CN, H2N, O olacak. Buna əsasən şərti molekul kütləsi 12N, üstə gəlsin 2N, üstə gəlsin 16 olacak. Və bunu əgər biz verilmiş molekul kütləsinə bərabər eləsək, onda karbonun və hidrogenin sayını müəyyənləşdirə bilərik. 14N bərabər olacaq 84-ə. 84-ü də əgər 14-ə bölsək, N bərabər olacaq 6-ya. Demək ki, söhbət heksanaldan gedir. Heksanalın ilk izomeri açıq zəncirli normal heksanal olacaq. Yəni, başda metil qrupu, ortada 4 metilin qrupu və 1 CHO, yəni aldehid qrupu ən sonda. Digər bir izomer isə metil qrupunun yerini dəyişərək əldə edə bilərik. Bu aldehidi biz aldehid qrupu tərəfdən nömrələməyə başlasaq, onda 1, burada 3, 4, 5 karbonlu əsas zənciri əldə etmiş oluruq. 4-cü karbona isə şaxə olaraq metil qrupu birləşmişdir. Deməli, bu aldehidin adı dört metil pentanal olacaq. Dört metil pentanal ilə heksanal bir-birinin sinif daxili izomeridir. Biz heksanalın digər izomerlərini metil qruplarının yerini dəyişərək və ya radikalların formasını dəyişərək əldə edə bilərik. Çalışın evdə bu tapşırığı digər izomerləri yazaraq tamamlayaq ki, aldehidlər mövzusunu daha yaxşı öyrənmiş olaq. Əziz şagirdlər, bildiyimiz kimi ölkəmizdə pandemiya şəraiti mövcuddur. Bu şəraitdə olduğumuz məkanların təmizliyi və daimi olaraq havalandırılması çox önəmlidir. Bundan əlavə, şəxsi gigiyenaya, təmizliyə diqqət etməli və daimi olaraq üz maskalarını taxmalıyıq. Kütləvi tədbirlərdən uzaq qalmalı, əgər hər hansı bir kütləvi yerdə oluruqsa, o zaman da sosial məsafəyə diqqət etməliyik. Sağ olun, salamat qalın, sağlam qalın. Hello dear 11th graders, welcome to our lesson. In our previous lesson, we spoke about different traditions and customs. And we concluded that culture is important in everyone's life. Culture determines many of our experiences and meanings that we give to them. The topic of our today's lesson from Unit 3, Lesson 3, What Ticks You Off? Let's get started. I would like to draw your attention to these pictures. You can see people in different places. And how do you think, dear students, what behavior is acceptable in public? How should people behave in public, and what ticks you off? Let's begin with cell phones. You have a reading passage in your student book. Many people think that cell phones get on their nerves and they make them very annoyed and irritated. And they hate when people use their mobile phones, not only on buses or trains, but also in theaters or cinemas. And Ismail from Azerbaijan thinks that it's kind of his pet peeve. Pet peeve is something that a particular person finds annoying, irritating. Okay, and Ismail thinks that people should use their courtesy and either leave their mobile phones at home or switch them off in public places.
We can say that mobile phones are part of everyone's life today. And we can't imagine our life without mobile phones. The world would seem strange without them. However, some people have mixed feelings about how to use them in public. And one of the hottest arguments in favor of banning mobile phones in public places is the annoyance that they cause. Although some people are asked to switch their mobile phones in public places such as theaters, cinemas, or meetings, your watching will be interrupted by the sound of ringing tone of mobile phone. Many people insist on continuing their conversation in public even though hundreds of people can watch them. For this reason, many people would support and would agree with this ban on mobile phones. On the contrary, there are a number of arguments against such a ban. The most important thing that people think that it would be impossible to force them and it would be impossible to stop them from bringing them into public places. People are used to them, they can't live without mobile phones, and they think that no one can enforce them to do it. And besides, they think that it would be like an infringement. Infringement, it means that breaking the terms of law, violation. The most important thing that in spite of having disadvantages, some people think that mobile phones have advantages because they can't live without mobile phones. And we think that the most important thing that ban on mobile phones is pointless. The most important thing that they should understand that these manners are bad at certain times. Okay, now let's speak about bullying. Bullying, dear children, is this kind of act of enforcement and a kind of intimidating someone and making someone do what you want. Enforcement, insulting, intimidating. Tom from England thinks that he has never been able to understand bullying. Some people think that they have the right to kick someone else or push them because they think that they are weaker than them. Tom from England has been bullied at school and he didn't have peace of mind and his life was unsafe during the break times. Thanks to his teachers, bullying was stopped and those who bullied him were punished, and his parents explained and inspired him to be able to stand for himself and be more confident. Dear students, I would like to present you a short video about bullying. You can watch this full version of this video on YouTube channel. You know that no one is perfect in life. We can think about our shortcomings and we can reform ourselves. We are given a chance to reform ourselves. And we should give a hand to those who are in need. Helping hand is very important for us. We should be good people, create good things, and help each other. We are all brothers and sisters. I imagine that every person on earth has been affected in some way by the destructive spirit of contention, resentment, and revenge. The spirit of envy and hatred has led to some of the most tragic stories in history. Perhaps there are even times when we recognize this spirit in ourselves. We are not perfect. The people around us are not perfect. People do things that annoy, disappoint, and anger. Though we cannot look into another's heart, we assume that we know a bad motive or even a bad person when we see one. Consider the following questions as a self-test. Do you harbor grudge against someone else? Do you gossip, even when what you say may be true?
Do you exclude, push away, or punish others because of something they have done? Do you secretly envy another? Do you wish to cause harm to someone? If you answered yes to any of these questions, you may want to apply the two-word sermon from earlier. Stop it. There's enough heartache and sorrow in this life without our adding to it through our own stubbornness, bitterness, and resentment. This mighty change of heart. Truly, truly sorry. Let us be kind. Let us forgive. Let us talk peacefully with each other. Let us do good unto all men. Allowing us to see others the way our Heavenly Father sees us, as flawed and imperfect mortals who have potential and worth far beyond our capacity to imagine. Because God loves us so much, we too must love and forgive. Okay, let's speak about punctuality. Ismail from Azerbaijan thinks that he hates being late for school. Punctuality is very important for people. As the greatest English poet and playwright William Shakespeare said, better 3 hours too soon than a minute too late. Different cultures have different ideas about punctuality. For example, the country of Ecuador is trying to do something new. And citizen participation has found out that being late has cost their country about $724 million a year. Due to being late, official meetings, government, for example, just events or social events start late. And the government, including Ecuadorian president, is supporting this initiative, this campaign. The campaign and a group of people is trying to make people be aware of being on time and being punctual. And all the organizations, all the firms have signed this agreement. Even they have put up a banner, don't be late. If you are late, someone is waiting for you. And one newspaper prints out the names of officials arriving at meetings late. And even businessmen have reported that their meetings are beginning on time now. You see, punctuality is very important for people. Okay, and Wendy from Chicago doesn't understand why people litter. It ticks her off when people litter in the streets. She thinks that who is going to clean up after them? And it would be very good if people paid fine for littering, she says. Before messing around, people would think what they are doing. Okay, about unhygienic manners. So, Yuan from China thinks that it bugs her when people spit on the streets. It's not only disgusting, but it's also unhygienic. People should think not only of themselves, but also about public health. Yes, dear children, in this period, in these hard times, when we struggle with coronavirus pandemic, we should wear masks and we should remember that it's very bad to spit on the streets, okay? And if for some unavoidable reasons we had to sneeze or blow our nose, we should throw our tissue immediately into the trash can and cover our face with a mask because it's important. And smoking. Isabella from England thinks that smoking is an inconsiderate habit that people have.
And she thinks that it would be very good if smoking was prohibited or banned. Secondhand cigarette smoke is neither good for health and nor is pleasant to be around. By the way, in our country, as you know that, due to this pandemic, smoking is banned in public places. Now, dear children, let's practice. We have one exercise, number 4. We have to change the sentences into passive voice and write them down. By the way, I have used here our thematical sentences. Let's get started. Sentence 1. People shouldn't use mobile phones on buses or trains. How can we say? Mobile phones shouldn't be used on buses or trains. The second one. All throw rice at the bride and the groom at Western weddings. So here our object is rice. We can say rice is thrown at the bride and the groom at Western weddings. The next sentence. Adults congratulate children on becoming a year older by presenting them red envelopes on the first morning of Tet. So we can say children are congratulated on becoming a year older by presenting red envelopes on the first morning of Tet by adults. Let's continue. Sentence 4. The teacher has taught us social customs in Thailand today. The teacher has taught us social customs. Here we have two objects. We can say, we have been taught social customs in Thailand by the teacher today. Or we can also say, social customs have been taught to us by teacher. Then, sentence 5. Drivers shouldn't use mobile phones while driving cars. Let's change it into passive voice. So we'll say our object is here, mobile phones. Mobile phones shouldn't be used while driving by drivers. Well, dear 11th graders, and this is your assignment. Exercise number 5 on page 117. Fill in the gaps with the words from the box. So, dear students, at the end of our lesson, I would like to remind you about COVID-19 pandemic. As you have paid attention throughout our lesson, we have spoken about this, that we should be very precise, we should follow hygiene rules to maintain our health. You should keep social distance, wear masks, eat healthy diet, and wash your hands frequently. I wish you all the best. Bye-bye. See you next time. Salam değerli 11.ciler. Her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz yeni bölme ile bağlı olacak. Yeni bölme dünyanın demografik menzaresi ile bağlıdır. Yani siz yer küresine ahalinin paylanması ve bununla bağlı olan bir sıra prosesleri öğreneceksiniz. Ve bugünkü ilk dersimiz bölme ile bağlı olan ilk dersimiz etnos ve etnogenezle alakalıdır. Ve bu ders sayesinde siz esasen dünya əhalisinin müəyyən əraziler üzere tarixi inkişafını cəmiyyətlerin daxili inkişafı ile əlaqələndirməyi bacaracaksınız. Gəlin görək bugünkü dersimiz esasen hansı suala cevap tapmağa bize kömək edəcək? Yer kürəsinin əhalisinin müəyyən regionlarda inkişafına veya tənəzzülünə səbəb olan amillər hansılardır? Təbii ki, yer kürəsində insanlar müxtəlif xüsusiyyətlərinə görə fərqli ərazilərdə yaşayırlar. Və buna təsir edən əsas coğrafi amillər gəlin görək hansılardır. Və coğrafi məkanda insanların formalaşmasına, orada əhali kütlələrinin formalaşmasına təsir edən amilləri biz bu slaytda görürük. Burada qeyd olunan əsas anlayışlar coğrafi mövqe, təbii şərait, təbii ehtiyatlar, iqtisadi, sosial və siyasi vəziyyətdir. Və insanlar müəyyən ərazidə məskunlaşan zaman bu şərtlər daxilində mütləq müəyyən xarakteri xüsusiyyətlərə sahib olurlar. Yəni onların istər dilində, istər dinində, istər irqində, eyni zamanda onların digər mənəvi, milli xüsusiyyətlərində müxtəlif dəyişikliklər baş verir. Eyni zamanda uyğunlaşmalar baş verir. Və biz coğrafi mövqeyin, təbii şəraitin, təbii ehtiyatların insan həyatına təsirlərini öz həyatımızda da bariz şəkildə görə bilirik.
Yəni bunların hər biri insanın cəmiyyətdə eyni zamanda müəyyən məkanda formalaşmasında mühüm rol oynayır. Və həmin məkan daxilində formalaşmış insan qrupları etnosların yaranmasına səbəb olur. Gəlin görək etnosun formalaşmasına təsir edən əsas insani və milli dəyərlər hansılardır? Biz burada adət-ənənələri, bilik və bacarıqları, əxlaqi davranış keyfiyyətlərini, eyni zamanda mənəvi zənginlik, daxili mədəniyyət və hörmət və ehtiramı burada görürük. Yəni insanlarda formalaşmış bu xüsusiyyətlər eyni zamanda xalqların daxilinə qədər sirayət edə bilir və etnosun formalaşmasında mühüm rol oynayır. Və biz etnosların formalaşması ilə bağlı olan dərsimizdə verilmiş coğrafiya və tarix fənninin inteqrasiyasına əsaslanan bu qısa mətni görürük. Və biz eyni zamanda onu da bilməliyik ki, etnosun formalaşması yalnız coğrafi amillərdən deyil, eyni zamanda biz bayaqki cədvəldə də, sxemdə də onu qeyd etmişdik, müasir dövrdə baş verən iqtisadi, siyasi, sosial məsələlər də vardır ki, bunlar etnosun formalaşmasına çox ciddi təsir göstərir. Və bunlar isə tarixi proses olaraq səciyyələndirilə bilər. Və biz burada həmin formalaşmış etnosların müasir xəritə sxemini burada müşahidə edirik və orada siz görə bilərsiniz həmin xətlər üzrə hansı etnosların formalaşması əsasən öz əksini tapmışdır. Bir də biz Çin etnosunun formalaşmasını, iki də türklərin, məsələn, üçüncü xətt üzrə biz Avropa Slavyan etnoslarının formalaşmasını müşahidə edə bilərik. Dördüncü xəttdə əsasən Ərəbistan, Hindistan və Çinin ərazilərindən keçən Ərəb, Hindli və Çin etnoslarının formalaşmasını səciyyələndirə bilərik. Beşinci də isə artıq biz burada Monqol etnoslarının formalaşmasını müşahidə edirik. Və biz eyni zamanda etnosun inkişafı, eyni zamanda onun tənəzzülü ilə bağlı da fikir söyləyə bilərik. İstənilən xalqlar, istənilən etnoslar təbii ki, müəyyən inkişaf dövrü keçir. Onların inkişafında başlanğıc mərhələ, inkişaf mərhələsi və tənəzzül mərhələsi vardır. Və biz burada həmin mərhələləri özündə əks etdirən prosesə etnogenez adını verəcəyik. Etnogenezin də təkamülündə müxtəlif istiqamətlər var ki, biz bunları artıq slaytda görürük. Və burada görürsünüz, etnogenezin təkamülü nəsildən başlayır və millətin formalaşmasına qədər davam edir. Və burada nəsilin xüsusiyyətləri, eyni zamanda nəsildən daha sonra onların bir neçə nəsildən ibarət olan tayfaların formalaşması, həmçinin xalqın formalaşması və millətin formalaşması ilə bağlı ardıcılığı burada müşahidə edirsiniz və onların daxilində və həmin cədvəllərin alt hissəsində onlar haqqında dəyərli informasiyalar verilmişdir. Siz bu informasiyaları oxumaqla görərsiniz ki, onlar arasında əsas fərqli xüsusiyyətlər nələrdən ibarətdir. Məsələn, nəsil qan qohumlarından ibarət insanların birliyidir. Tayfa isə o nəsillərin birliyidir ki, onlarda müəyyən ortaq xüsusiyyətlər var. İnkişaf tarixində, həmçinin onların dini təsəvvürlərində, adət-ənənələrində, danışıqlarında bu qabarıq şəkildə özünü göstərir. Xalq isə təbii ki, tayfaların birliyindən ibarət olacaq. Millət isə xalqların birliyini özündə əks etdirən daha geniş məfhum hesab olunur. Biz eyni zamanda etnogenezin təkamülü ilə bağlı, etnosların formalaşması ilə bağlı çox maraqlı fərziyyələr, fikirlər görə bilərik dərsliklərimizdə. Eyni zamanda internet vasitəsilə bir çox bununla bağlı olan fərziyyələr, nəzəriyyələrlə tanış ola bilərik. Dərsimizdə əks olunmuş Rus etnoloqu, eyni zamanda tarixçisi olan Lev Gumilyov haqqında bir maraqlı məlumat paylaşılmışdır və həmin maraqlı informasiyada əsasən nədən söhbət gedir? Deməli, o qeyd edir ki, etnosların formalaşması, onların inkişafı, onlarda baş verən hansısa bir deyək ki, formalaşma ilə bağlı olan müsbət və mənfi xüsusiyyətlər təbii ki, təbii mühit amilindən daha çox asılıdır. Hətta orada türk xalqlarının inkişafı, tənəzzülünü həmin ərazilərdə yerləşən Xəzər və Aral gölünün səviyyə tərəddüdləri ilə əlaqələndirmişdir. Və bununla bağlı olan informasiya dərslikdə öz əksini tapıb, siz onunla yaxından tanış ola bilərsiniz. Çox maraqlıdır, diqqətinizi cəlb edəcək. Və biz həmin etnoloq
Kolk'un dediği informasyalar esasında etnogenezin inkişafını 4 mərhələdə səciyyələndirə bilərik. Biz bu slaydda etnogenezin inkişaf mərhələlərini müşahidə edirik və etnogenezin inkişaf mərhələlərinin 4 qrupda səciyyələndiyini görürük. Və bu 4 mərhələdən keçən etnogenez əsasən təkamülün əvvəlki mərhələsindən son mərhələsinə qədər olan dönəmi əhatə edir. Birinci mərhələdə ətraf aləmə uyğunlaşma və sakit həyat tərzinə malik olma əks olunmuşdur. Bu mərhələdə insanların sayı artır, ətraf aləmə, landşaflara vurulan təsir böyüyür və nəticədə kənar ərazilərə yayılma tələbatı ortaya çıxır. Və ona görə də ikinci mərhələdə artıq burada yeni bir anlayış biz görürük. Pasiyonarların sıçrayışı və yüksək həyat və qələbə uğrunda mübarizə başlayır. Pasiyonar kimdir? Pasiyonarlar hər hansı bir toplumun və yaxud da etnosun inkişafında xüsusi rol oynayan, yəni onun hansısa gedən dinamikasında ciddi dəyişikliklər edən insanlara deyilir. Və biz etnoslarda formalaşan pasiyonarlara dünyada çoxlu insanları, şəxsiyyətləri nümunə çəkə bilərik. Bunlar yalnız tarixi şəxsiyyətlər deyil, eyni zamanda müəyyən elm sahəsində, müəyyən hansısa bir təhsil və yaxud da istiqamət sahəsində müxtəlif dəyişikliklərə səbəb olan insanlardır. Və pasiyonarların çox olması və az olması təbii ki, etnosun inkişafına öz mənfi və müsbət təsirlərini göstərir. Pasiyonarların sayının çox olması etnosun parçalanmasına səbəb olur və tənəzzülünə gətirib çıxarır. Az olması da zəifləməsi dönəmində etnosun məhv olması ilə nəticələnə bilər. Üçüncü mərhələdə isə ideya uğrunda məhv olmağa hazır olmaq mərhələsidir ki, artıq bu mərhələdə etnosun görəcəyik ki, o isə daha qısa səciyyələnir və həmin mərhələdə artıq tənəzzülə doğru istiqamətlənir ki, artıq etnos öz mənafeyi uğrunda məhv olmağa belə hazır olduğunu nümayiş etdirir. Və dördüncü mərhələdə artıq etnosun tənəzzülü baş verir. Yəni, xalq asimilasiya olur. Biz bu asimilasiya sözünü əsasən kimya fənnində eşitmişik. Coğrafiyada ifadə olunan asimilasiya xalqların öz milli özünü dərkini, adət-ənənələrini, dini xüsusiyyətlərini, dil xüsusiyyətlərini itirərək başqa xalqların içərisində itməsi prosesi kimi səciyyələndirəcəyik. Və biz asimilasiyaya uğramış xalqları dünyanın tarix mənzərəsində çox görə bilərik. Və hal-hazırda olan siyasi, sosial durum şəraitində qədim tarixi dövrlərdə adları çəkilib, bugün olmayan xalqları biz bilirik ki, bunlar artıq asimilasiyaya uğramış xalqlardır. Azərbaycan ərazisində də bu prosesin baş verməsi müşahidə olunur. Nisbətən az sayılı etnik xalqların asimilasiyası son dövrlərdə qloballaşan dünyanın daha aktual olduğu dönəmdə biz bu cür az sayılı xalqların asimilasiyasını müşahidə edə bilərik. Dəyərli şagirdlər, siz eyni zamanda Lev Gumilyovun deməli etnogenezin inkişafı ilə bağlı olan qrafikini də görə bilərsiniz. Orada mərhələlər üzrə dəyişmə dinamikası göstərilir və biz burada həmin dinamikaya əsasən müəyyən edə bilərik ki, hansı mərhələdə daha yüksək səviyyə, hansı mərhələdə daha aşağı səviyyə, yüksəlmə və azalma istiqamətləri burada tam dəqiqliyi ilə öz əksini tapmışdır. Biz eyni zamanda insan şəxsiyyətinin formalaşması, onun maddi və mənəvi tələbatının pasiyonarların formalaşmasına təsirlərini də qeyd eləyə bilərik. Və bununla bağlı olan Amerika psixoloqu olan Abraham Maslow'un tələbat piramidası mövcuddur. Və biz bu tələbat piramidasına nəzər yetirsək görərik ki, bir insanın pasiyonar kimi formalaşmasına və yaxud da digər şəxsiyyət kimi formalaşmasına təsir edən əsas tələbatlar hansılardır? Və maddi tələbat son nəticədə mənəvi tələbata necə çevrilə bilər? Eyni zamanda Maslow onu da qeyd edir ki, insan hər hansı bir tələbatı ödənilməsə, növbəti tələbata keçid etmək marağında olmur. Və bu maraqların olmaması pasiyonarların inkişafını, eyni zamanda etnosun inkişafını ləngidir və yaxud da geriyə salır.
Gəlin görək bu piramidada əks olunan əsas ideyalar, fikirlər nələrdən ibarətdir. Birincisi, əsas insanın fizioloji tələbatları ödənilməlidir. Fizioloji tələbatları onun qida və geyimə olan tələbatları xüsusilə aiddir. İkincisində təhlükəsizlik və müdafiə tələbatları öz əksini tapmışdır ki, bu da qida və eyni zamanda geyimə olan tələbatdan sonra ikinci insanın ən vacib tələbatı hesab olunur. Daha sonra sosial qrupa mənsubluq və dəstəklənmə tələbatı. İnsan artıq öz daxili demək olar ki, tələbatlarını ödədikdən sonra artıq sosial qrupa meyil etməyə başlayır və orada özünün yerini tapmağa və orada dəstəklənmə tələbatına. Artıq gördüyünüz kimi maddi tələbatlar get-gedə mənəvi tələbatlara doğru keçid edir. Və daha sonraki mərhələdə özünə hörmət və etimad tələbatı yaranır. Artıq o qrupun içərisində, toplumun içərisində insan özünü tapır və özünün hansı səviyyədə və yaxud da sferada olduğunu müəyyənləşdirir. Və ən sonda isə özünü ifadə etmək tələbatı formalaşır ki, bu son nəticədə insanın lider kimi formalaşmasına gətirib çıxarda bilər. Bayaq qeyd elədiyimiz Qumilyovun etnogenezin inkişafı ilə bağlı olan qrafiki, həmçinin Maslow'un tələbat piramidaları sanki bir-birini tamamlayan əsas fikirlərdir. Və biz burada istənilən insan qrupları üzrə, istənilən cəmiyyətlər üzrə təhlil verə bilərik ki, insanlar hansı vəziyyətdən, hansı vəziyyətə gəlmək üçün maddi tələbatdan, mənəvi tələbata, eyni zamanda böyük bir şəxsiyyətə çevrilmə uğrunda nə addımlar atmalıdır və bunu necə təmin etməlidir. Və biz o təminatları nəzərdən keçirərək, hətta öz həyatımızda tətbiq edərək, yekunda yüksək səviyyədə inkişaf etmiş şəxsiyyətə, eyni zamanda pasiyanlara çevrilə bilərik. Bu, bizim bugünlük dərsimizin əsas mövzusu idi. Və gələn dərsimizdə siz mövzu sonunda verilmiş tapşırıqları icra etməlisiniz və eyni zamanda etnosun formalaşmasında xüsusi rol oynayan dil amili haqqında məlumatlar əldə etməlisiniz ki, növbəti dərsimiz dünyada olan dil qrupları, dil ailələri ilə bağlı olacaq. Bugünlük dərsimiz bu qədər və sonda ən vacib məqam olaraq onu qeyd etmək istəyirəm ki, biz bugünün əsas aktual problemi olan dünya miqyasında yayılmış COVID-19 virusuna qarşı mübarizəmizi həyata keçirməliyik. Bu çox sadə bir prosesdir. İnsanlar şəxsi gigiyena qaydalarına və davranış qaydalarına riayət etməklə COVID-19 virusunun geniş miqyasda yayılmasının qarşısını ala bilərlər. Bugünlük dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun.